Toppuş. He. Kızıl üzüğü mü tip, nişan üzüğü. Görmem sen. Abi senin üzüğün kimin neyine lazımdır? Yaxşı yaxşı atar. Çay qırağında, paltar yuyanda, çay daşının üstünə çıxardıb qoymuşsan üzüyü və aydan. Bəxt üzüyü filmini çəkirik, bəxt deyəcəm indi Zakir. Merhaba, axırda adımızı oğru çıxartdı. Zakir it gətir, Zakir tez ol. Görüm oğru kimdir? Qardaşa bax ha, qardaşa bax ha. Bu qardaş olmasa məni konkret bir itə yedizdirəm. Atobu evdə oğru çıxardıblar. Sənin Atobu evə köpək gətirmək nə deməkdir? Nikolayın evi. Bu nə oyundur götürürsün mənim başıma? Şənbə günü 18:30-da Xəzərdə. Baş sponsorlar: Predo Baby uşaq bezləri, Berg Glukoza, Green Home təmizlik xidməti. Sponsor: Şahtağ Quba Truskavets təqdim edir.